Qəşəng bir qırmızı 07. Vaz 2107. Nömrəsi də qəşəng. Nömrə yeri ondan qəşəng. Bəli, dəyərli izləyicilərimiz. Hətta salonu çölündən də qəşəngdir. İndi mən sizə salonu göstərəcəm. İlk öncə maşını ümumi olaraq göstərək. Bəli, bura Göyçay Maşın Bazarı. Dəyərli izləyicilərimiz, hər həftənin 6-cı günü bazar fəaliyyət göstərir, yəni şənbə günü. Bazarda çox ləzzətli maşınlar var, xarici markalar da var, amma bugün biz bu 07-ni çəkəcəyik, çünki gözümüz tutub indi yaxınlaşıb, bir məlumat alacaq, maşını göstərəcəyik. Salam kişi, necəsən? Ay kişi! Baxıram bazarda, bax, oturubsan burada. Buradan bütün bazara baxırsan da, ləzzətli yerdə oturubsan da. Ən yuxarıda, yuxarı başlasan, bütün bazar görsənir. Oradan, bütün maşınlar aşağı, şaxtada oturub başda, taxtında, yuxarıdan baxırsan. Hə, ləzzətli maşındır. İli nədir maşının? 2006. Bax, bunu baxıram, salonu tam fərqli yığılıb, ləzzətli yığılıb. Misal üçün, o birisi jügullərdə olur, ancaq paxılıb, amma bunda sidinyalar çox qəşən yığılıb, ləzzətli yığılıb. Nətərdir maşının vəziyyəti? Əla, sürə bilirsənmi? 3-dən 2-yə ata bilirsənmi? Hə, basırsan mufta qaz 3-dən 2-yə. Baxırıq, aparaturası Pioneer, orijinal magnetofondur. Ləzzətli rəngi var. Bax, baxırlar mı bazarda bu maşına? Çoxdur mu baxan? Ləzzət alırlar mı baxıb? Hə, çünki bunu sürən oğlan özü də ləzzətli oğlandı, oturub, görürsünüz rolda. Neçə edirsən bu maşına? Nömrəyə 8000, nömrəsiz 7000. Nömrə ilə 8000, nömrəsiz 7000. Bəs barter var mı? Barter fikirləşsən mi? Ancaq satmaq da, pul lazımdır da. Hə? Satmaq da ancaq? Bəs? 014. 014 almaq istəyir. Bən barter 014. Hə, ancaq barter 014 ilə eləmək olar. Düzdür? Bəli. Maşında var mı dəyişən detal? Yox. Yoxdur, dəyişən detal yoxdur. Hə, alıcılarımız üçün əlaqə nömrəsi qeyd eləyərdin. 050 410 17 79. Bir dənə maşını biz göstərək. Bir kapotunu aça bilirsən, yoxsa gücün çatır kapotunu açmağa? Çatar sənin gücün. Bəli dostlar, salona baxırıq, kapotuna da baxaq. Hə, motor xonası çox səliqəlidir, ləzzətlidir. Baxırıq, yəni 4 qat 5 şumkası var, bəli. Baxırıq. Çox səliqəli bir 07-dir. Yəni sürəndə belə 07 sürəsən də. Yəni 07 var, 07 var. Sürəndə belə qəşəng 07 sürəsən. Düzdürmürəm? Baxırıq, hər yerini mən göstərim sizə. Peridokunu. Pul sistemi var, bagaj putla açılır. Pul sistemi var. Hə. Bagajda vəziyyət necədir? Bagajda bir bagajı göstər. Açıqdır mı bagajı? Maşallah. Kolonkaları var. 1, 2, 3, 4, 5, 6 dənə kolonkası var dostlar. 6 kolonkası var. Baxırıq. Hə, qaldır bir dənə şeyi qaldır. Rezinin altına baxaq. Hay maşallah. Yəni kleylidir. Hə, bir şümkadır. Səliqəli zapaskasını görürsünüz dəyərli dostlar. Yəni, bu maşını mən sizlərə ayrıca çəkib göstərdim ki, çox gözümə yatdı. Bax, bazarın yuxarı başında əyləşib maşın. Bazarın yuxarı hissəsində gələn gedənə baxır. Ləzzətli maşındır. İstəyənlər qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər, dostlar.